Axtarır, göydə Allah axtarır, yerdə Allah axtarır. Bir nəfər deyim, Ustad Səfai deyir, bir gəldi mənə dedi ki, ağaclara bax, güllərə bax. Dedim, səndən yaxşı botanik çıxarır, sən tohid axtarışını belə. Tohid içəri seyirdir. Özün ən böyük ayəsisən. Bax, bu, bizi sənin içində bir qeyri-maddi bir şey var ki, Allahla sinxiyyəti eynidir. Allahla eyniliyi var, ruh. Onun içində axtar. Necəsə ondan daha rahat çıxacaqsan Allaha. Gedib çıxacaqsan. Nə dəlil axtarırsan? Allahın bir dənə sualına baxın Quranda. Əfillah şəkkun deyir ki, Allaha şübhə edirsiniz. Allahda şübhə var. Allahda şək var. O mənada yox ki, qorxudan deyirsən, yox, şək eləmirəm. Şəkkün var, denən şəkkün var. Nə deməkdir bu? Niyə görə deyil? Allahda şək var. Cavab budur ki, buna qulaq asın. Cavab budur ki, yəni sən nəyəsə şəkk eləmək ümumiyyətlə mümkündürsə o Allah ola bilməz. Nəyəsə şəkk eləmək mümkündürsə o Allah deyil. Sən bir şey tapsan ki, nə qədər düşünsən şübhə yoxdur onun varlığını Allahdır. Allahda şəkk eləməyin ki, şək yol tapmır Allaha. Şək yol tapmır Allaha. Bir alim deyir ki, bir nəfər gəlmişdi mənim yanıma, Allahın inkarına dəlillər gətirmişdi. Allah yoxdur filan səbəbdən, filan səbəbdən, filan səbəbdən. Dedim ki, gəl mən neçə dənəsini də mən əlavə edeyim sənə. Çünki sənin təsəvvüründə olan Allah da oradan da yoxdur. Sənin təsəvvüründə olan Allah da oradan da yoxdur. Allah belə bir varlıq deyil ki, onda şəkk eləyəsən. Bu sözü yaxşı açmaq lazımdır. Allah elə bir varlıq deyil. Nəyəsə şəkk elədinsə Allah deyil. Şübhə elədinsə Allah deyil. İzah eləyim, görüm, izah eləyə bilirəmmi? Allahı gəlin, bax, qulaq asın mənə. Muhammed Ali, Muhammedə salavat deyək. Burada da yat söz, dəst namazınız pozulacaq, sonra namaz qılanmayasın. Yəni, burada qətli olmaz yatmaq. Allahı özümüz vasitəsilə tanıyaq. Allahı özümüz vasitəsilə tanıyaq, yəni özümüzə baxaq. Özümüzə baxdıqda, bu fəlsəfə dərsi deyil, amma da girişmişik mövzuya gələcək. Özümüzə baxdıqda ilk başa düşdüyümüz nədir? İlk başa düşdüyümüz varlığımızdır. Özümüzə baxdıqda başa düşürük ki, birinci, biz varıq. Mən varam. Mənin dəllə ehtiyacı yoxdur. Dedim mi, Allahın dəllə ehtiyacı yoxdur. Allahda şəkk olunmaz. Elə deyil ki, hardan başlayırıq? Məndən. Mənin dəllə ehtiyacı var, mən varam. Və yaxud da mənə şəkk eləmək olar. Bəziləri eləyib, amma da hər şeyə də şəkk eləsin, mən varam. Mənə şəkk eləmək olmaz, düzdür? Özün haqqında ilk mərifət budur ki, mən varam. Gözü yum, heç nə görməsən varsan. Elə deyil, sən varsan. İşarat kitabı var, İbn Sina'nın. Orada fəzada aslı insandan danışır. Ustad ilahi var, deyir ki, bir adam 2 kitab oxusa, İslam fəlsəfəsini bilir. Bir Farabinin Füsulül Hikməsini, bir də İbn Sina'nın işaratını. Bunu oxusun, İslam fəlsəfəsini bilirsən. Ondan sonra deyir ki, çox kitab oxumaqla deyil, çox kitab oxumaq bəzən adamı savadsız eləyir. Çox kitab oxumaq savadsız eləyir adamı. Adam faydalı az kitab oxusa, savadlı olar. Faydalı az. Beyni məlumatla doldurmaqla deyil. O mənfi təsir olur insana. İbn Sina həmin kitabda deyir ki, fəzada olan insan, fəzada aslı qalan insan. Deyir ki, təsəvvür elə insan bir fəzadadır. Nə isti var, nə soyuq var. Nə acdır, nə susuzdur. Heç bir təəssüratı yoxdur. Heç bir təəssüratı yoxdur. Heç bir təəssüratı yoxdur. Heç bir kənar təəssürat olmasa da, deyir, biləcək yenə ki, mən varam. Düzdür? Təsəvvür edin öz. Bu mən o qədər aydın şeydir ki, bunu məsələn bu vasitə ilə hiss eləməzəm. Mən acam deməli, mən varam. Mən huzuri bilgidir. Yəni, mən artıq sən varsansa, o haqda məlumatım var. Kənardan nəysə dəlil tapmırsan özüvə, düzdür?
vasitəsiz. Deyir, insan bax belə dəlilsiz Allahı da tapa bilər. Allahın varlığını da tapa bilər. Və yol ancaq budur. Allahı da belə tanıyar. Necə? Necə? Qulaq asın. Deyirəm, mən varam. Düzdür, bu bir.